Məni qınamağın yeri yoxdur. O 7 yaşına kimi mənim yanımda böyüyüb. Amma mən deyən söz sağ verilmir, ma verilir bələcək. Yaşlı qan. Deyir, yaşlı deyiləm. Bu nə danışır? Mən yaşlı deyiləm, 59 yaşım var. Ay, xatırxan, dünən dediniz ki, mən elə demədim, orta yaş dedim. Hə, də hə? Sən qulağın zəhəb etsin, get qulağı uyudur. Xanım, hansı şəraitə düşməyiniz? Hər sözə cavab verir, hər sözə. Niyə vermirəm ki? Amma düzgün danışır. Saat elə disələrsən də deyərsən. Mən sizin vəziyyətə özümü salmaram, axı, mən uşaqlarımı atmamışam. Salmaram, mənə də kişi salıbdır bu günə. Kişim ailəm dağıldı. Sizin kişi deyib ki, apar uşağı at internata. Sizə kişi deyib ki, uşağı at kişimə çıxdı. Mənə ailəm dağılmazdı. Eşitdi? Bütün uşağı saxlayanlar ərləri yaxşı baxır. Bəs əri ölə, arvatları neyiniyək, anaları neyiniyək? Ərləri ölə. Tək saxlayan. Mənə ailəm kişimə görə dağılıb. Tək anaları neyiniyək? 3 dənə, 5 dənə uşaq saxlayıblar. Sən gəlib görsəydin, mən orada nə vəziyyətdim, onda ağlayardım. Mənim anam 10 uşaq saxlayıb. Ağlayardım. Mənim anamın əri tumarlamayıb. Xatirə xanım. Öz anamdan danışacaq. Heç özümdən danışmayacaq. Mən durub gedirəm adıda. Ha, bizdən də küsdü. Qızından küsdü, saxlamadığı. Qızından küsür. Bizdən də küsür. Hamı borcludur sizə, bütün dünya sizə borcludur. Mənə heç kim borçludur öyle. Elə aparsınız özünüzü. Bir dəqiqə, Xatirə xanım, qızınızdan yadigar məktubu. Lazımdır öyle mənə, aparsın gözünə soxsun. Öz əlləri ilə. Nə dedi? Aparsın gözünə soxsun. Oy. Bu anadır. Bu anadır. Gətir ürəyimə qoyun. Mənlə imtina eləyim. Ay, Xatirə xanım. Onu sizi. Xatirə xanım. Bugün dünənə qədər ağlaya-ağlaya axtardığınız qızınız yazıb əlləri ilə. Ona bir dəstək olursan ona. Kimə? Ay, Xatirə. Dünənə qədər ağlayaq deyə, yalandan ağlayaq deyə, qızınız əlləri ilə yazıb, onu gərəksiz qucaqlayıb yaşasınız. O qızın da mənə vəziyyətdə yaşasaydı, o da qoyub qaçaq. O məktubu gərək öpəsiniz, iyiliyəsiniz. Həsrətini çəkdiyiniz qızınız yazıb. Mən nə qızım yoxdur, nə oğlum yoxdur, nə heç yazar. Oğlumdan xəbərim var. Yoxdur, oğlum da o deyən deyəcək, yəni bir qan dönür ki, yəni. Türkmən deyil, o da onu deyəcək mə. Görürsünüz nə danışır? Deyəcək də, o da onun qardaşıdır, deyəcək də. Deməyəcək. Nə bilirsiniz? Nə bilirsən, bəlkə oğlun tam fərq. Atası bana günlər verirdi. Onu fikirləşməyəcəklər. Xatirə xanım, siz nə bilirsiniz? Bu əsqiz simirsiz əhdir, deyəcək də. Yox, nə bilirsiniz? Mən elə bilirəm. Çünki 5 yaşında qoyub gəlmişəm, elə deyəcək də. Nə olsun, o qədər heç 5 yaşında qoyub gələn, amma anası nə olursa olsun, qəbul edənlər olur. Mən məcbur olmuşam, məsbirim də. Ürəyim ağrıydam, mən məcbur olmuşam. Cəmanlıq dövrüydü. İndi yaşlaşmışam, hər şey mənə təsir edir. Xatirə xanım, sizin yoldaşınızla münasibətiniz tamam başqadır. Bu münasibətlərə övladınıza tətbiq etmək olmaz. Evladımın atasıdır. Olsun da sizin övladınızla münasibətləriniz tamam bir başqa məsələdir. Yəni siz sanki kişinin qisasını alırsınız övladlarınızdan. Mən qisasla da almıram. Hələ bir adam sizi madəsin ki, sən 3 aylığından yetimxanada olmuşsan. Səndə günah yoxdur. Və siz yetimxanada olanda yaxşı hansı hissləri keçirdirdiniz? Ana istəyirdinizmi? Ananın atmasına qarşı sizdə ürəyinizdə üsyan eləyirdinizmi? İstəmirdim. Bəs onda siz özünüz niyə elədiniz? Siz özünüz niyə elədiniz? Ondan da xəbərim var. Yəni, biləsiniz ki, ilk səhv attımı siz atmışsınız. Mən də bilmirəm, hansı vəziyyət sizə sövbə edir. Mən səhvəm, siz hamınız pırafsız. Mən səhvəm. Pırafsız, hamınız pırafsız. Yox, biz onda deyək ki, Xatirə xanım, siz düz eləmişsiniz. Biz elə deyək. Kişini qınayan yoxdur, mənə qınayırsınız. Kişini qınayın da. Bir balaca yeri yoxdur. Nə gün verirdi ki, o qarşı qoşulub. 5 yaşında uşağı da onda qoymuşsunuz da, Xatirə xanım. Niyə dəfələrlə sizə burada qadınlar gəlir bura şikayətə? Deyirsiniz ki, kişilər arvatları qoruyur. Niyə deyirsən? Çünki o kişilər yaxın olsa qoruyar. Doğru deyirsiniz, bəli. Amma o kişi görməyə nə gün verirdi, mən məcbur olub gəlmişəm. Yox, doğru deyirsiniz. Hələ o qızımı da əlimdən alırdılar. Mən uşaqsız gələsiydim bura, mən səhv eləmişəm gərək. Gərək orada qoyardım onu da. Yox, biz kişini... Yox, kaş ki qoyardınız, atanın yanında olardı. Yəni, ən azından valideynlərdir. O da ona yaxşı günlər, mağ verən günlər olsaqlara da verərdi.